Respublikanın xalq artisti, bizim sevimli bəstəkarımız Azər Rzayev. İlk növbədə mən istərdim, bax bu, bizim xalqımıza çox lazım olan, bax bu binada belə bir tədbirin keçirilməsi münasibətilə bu muzeyin rəhbərliyinə öz dərin minnətdarlığımı bildirirəm. Çünki xalqımıza bu çox lazımdır. Belə məclislərin keçirilməsi xalqımıza çox lazımdır. Ona görə ki, çox təəssüf ki, bəzən elə hallar olur ki, hətta bizim imamlarımızı da uğrayırlar. Daha demirəm ki, bizim halk çalığı alətlərində uğrayırlar. Çünki mən dünyanın çox ölkəsində olmuşam, o ölkələrin əksəriyyətində tar, kamança, saz, tütər, bir də zurna, bunlar yazılıb erməni xalq musiqi. Çox təəssüf. Ona görə də belə tədbirlərin keçirilməsi çox lazımdır. Ona görə də təşəkkür edirəm. O ki, qaldı Canan Əkbərova. Canan Əkbərovla mənim ünsiyyətim çox illər, bəlkə də 25 ildən bundan qabaq olmuşdur. Mən çox şadam ki, onun opera teatr səhnəsinə gəlməsində kiçicik də olsa mənim də balaca bir qulum olmuşdur. Onu dəvət etmişəm mən. Və ondan sonra da mən həmişə Canan Əkbərovun yaradıcılığı ilə yaxından təməs olmuşam. Hətta Lənkəranda da bir neçə dəfə getmişəm. Lənkəranda da olmuşam. Lənkəranda opera teatrının kollektivini aparmışam orada. Tamaşalar göstərmişik. Canan'ın konserti olub orada. Və nəhayət Canan'ın ailəsi ilə tanış olmuşam. Və Məhdi onun atası Canan'ı əminəm. Mənim deyir, bunlar ona sağlam, mənim də çox yaxın tanış olmuşam. Mən bundan yadıma salan da çox xoşalmışam. Bilirsinizmi, əlbəttə çox vaxtınızı almaq istəmirəm, ancaq bir mənim əqidəmdə belə bir məsələ var ki, bunun haqqında mən çox düşünürəm. Düşünürəm ki, bizim muğamlarımız, bizim xalq musiqimiz o qədər zəngindir ki, əgər mən bir adam eşidəndə ki, baxıram burada bizim muğamlarımızın, bu xalqımızın biliklər, oturdular. Mənim çox önəmli adamlar oturdular burada, hamısının, onların da yanında deyirəm. Mən eşidəndə ki, biri deyir ki, bu, mən muğamatı əla bilirəm. Mən inanmıram bu sözə, çünki muğamatı əla, heç kəsə də bilə bilməz. Çünki ölənə kimi biz elə muğamatı gərək öyrənək. Heç kəs müqamatı yaxşı, o qədər də yaxşı bilmir. Biri bir qədər yaxşı bilir, biri bir qədər az bilir. Ancaq bizim zəngin müqamatı heç kəs deyilməsi mən dəqiq bilirəm ben. Mən 75-ci ildə bundan qabaq mən bir məclisdə idim. Orada da belə bir məclis düzəldilmişdi. Orada da mən çıxış eləmişəm. Orada bəlkə də mənim sözüm ifadə təkrar olsa da mən bunu demək istərdim. Mən 75-ci ildə Hindistanda olmuşam. Hindistanda mən bir dəfə də bunu çıxış edib demişəm, Hindistanda 72 radio var, radiyəni muğam. Onların 72 muğamı var. Mən onları dəqiq öyrəndim. Və Moskvaya gələndən sonra 2 saatdan artıq çıxış elədim və o Moskvada oturan indiyologlar vardı, oturmuşdular orada. Onlara başa saldım ki, Azərbaycan muğamı nə deməkdir? Çünki qəti deyirəm ki, mənim dediklərimdən belə çıxdı ki, hindlilərin 72 muğamı bizim bir muğamımıza dəyilsin. Çünki o qədər bizim zəhvimizdir. Buna görə də Canali kimi bizim muğamlarımız, bizim xalqımız kimi tanıdan cürbəcür ölkələrdə, cürbəcür xalqlara tanıdan adamıza çox lazımdır. Bizim üçün çox qədər. Ona görə mən Canali yəcəkəm, can sağlıq artıqlayıram və Canali kimi o birilərinə də arzu edirəm ki, onlar Azərbaycan müqamında, Azərbaycan müqamında həmişə təbrik eləsinlər. Bir sonra.